Tümenli sahibkar Vladimir Fofanov piyanoda Ukraynanın dövlət himnini ifa edib və nasist simvollarını təbliğ etməkdə günahlandırılıb. Hadisə tümənindəki Romanovlar sülaləsinin adını daşıyan İmperator sahilində baş verib. Polisin məlumatına görə Fofanov Ukrayna millətçiləri və ifrat saxçılarının şüarlarını da səsləndirib. Məhz buna görə də gənc faşist simvollarının və atributlarının təbliği maddəsi ilə təqsirli bilinərək 14 sutka müddətində həbs edilib. Qeyd edeyim ki, Rusiyalının Ukrayna himnini ifa etdiyi videosu internetdə yayılıb və videoda piyanoçu heç bir şüar səsləndirmir. Baxırıq.